Arzum canlı yayında Tolikin onu verilişinə çağırdığını bildirdi. Tolikin verilişinə çıxıram. Çaşıb orada mənə zəng edib ləbləquza, dipçəyə qurumuş falan deyərsiz, biabır etməyin məni. Televizor tamam fərqli bir şeydir. Gərək orada ciddi olasan, sənə nənələr, babalar baxır, deyib açıqlama verir. Və canlıda dəri altı ləkələr üçün üz maskasını göstərib gecə yarı izləyicilərini güldürür. Arzum sevənlər, kanala abunə olub videonu bəyənin, Arzumdan daha çox canlılar yerləşdirək. Buyurun Arzum gecə yarı maraqlı yayını izləyək. Yox, indi bu mənə yaraşır, yaraşmır. Normalda belə giyinəndə ay qız, Tolikin verilişinə çağırıblar məni. Gedirəm ora, sabah yadıma salın, ağ kostyumumu verim, pridela, nə deyirlər ona, dərziyə. Yaxşı, unutmayın ha, Səhət ağa. Yadımdan çıxır, bir dənə dərziyə verə bilmirəm. Ay qızlar, sizə bir də onlar söz deyim. Onun verilişinə yığmaq olur da, zəng eləmək olur. Hamınız ora zəng eləyərsiniz, yaxşı. Mazgilərini apararsınız. Tərifləyin ha məni ya, pis şeylər deməyin, yaxşı şeylər deyin. Yaxşı, biriniz qoşularsınız, sesiniz alırsınız, yaxşı sözlər deyin. Sadəcə mənə üçün zəng eləyin. Elə elin ki, o studiyanın telefonu dayanmasında desinlər ki, həyatlarında bu indiyənə qədər bu qədər zəng gəlməmişdi. Nə olar? Yaxşı, yaxşı. Deyət ağa, deyəcəm, sabah canlı yayımda adam çox olanda deyəcəm qızlar. Hamımız yığın studiya, telefon susmasın. Yığın, qoşulun, Arzunu tərifləyin. Aslında öz-özümə şey edirəm, bunu da qayd eləməyin də. Deyəcək, yığıb izləyicilərini ora, bunu qayd eləməyin. Nə? Tolik yıxıb sürüyəcək hamınızı. Yıxarsınız. Qoy həyatının şokunu yaşasın Tolik. Hamısı mənə üçün yıxar. Pis bir şey deyil. Az, abişniklər, siz yığmayın, nə az? Az yığın ətvecimi der. Zaten mənə sevənlər çoxdur. Siz yığın, sevənlər. Az talış qız var. Qıza! Bir dənə yıxarsınız. Mən sənə çox istəyirəm, qıza! Bir dənə onu dedim, besti. Gedə bilmədim, qızın yanına, gecə oldu. Bir dənə bomba ləhcəsi var ətəqa. Əsl talış qızıdır da. Qur'an elə şirin danışır. Arzu. Mor moda. Təşəkkür. Veriliş saat 10'un yarısı başlayır qızlar. 10'un yarısı. Amma başqa kim gələcək bilmirəm. Görəsən interesini oxuyanlar olacaq. Ay qız. Oxuyan olsun. Belə muğam zad olmasın da. Durub oynasam nə olar? Qəşən oxuyan olsa durub oynayarım, nə olsun? Bu kimdir? Mor moda, təşəkkür edirəm. Sədişim, çox sağ ol həyatım. Sabah çəkilişdəyəm, reklamdayım. Bir gün çəkilişdəyəm, reklamdayım. Sonra verilişdəyəm. Ondan sonra da çəkilişim var. Uy. Arzu gəlib Bakıya reklama. Bacarırsan sən də get də həyatım. Nə geymişsən? Görün bu şalvarımı bəyənirsiniz. Deyəm. Ay mor moda. Təşəkkür. Görün bəyənirsiniz. Biraz kökəlmişəm. Hay. Belə. Bəyənirsiniz. Balaqlarını en de örtmüş. Yox, ya. Az yaxşı da yaxşı. Pisdir. Az yaxşı da başa düşdüm, yox. Mən də heç bəyənmirəm. Məcbur oldum giyinim. Yox idi başqa buna uyğun. Batinkalarla şalvarlarımın hamısı palaqları enli idi. Şeyin verilişini aşkım. Tolikin. O nədir? Az brışqanda püstü. Az yaxşı giymərəm da.
Arkadaşlar, vəziyyət ləbləquza. Deyirəm, ağaz, mənə antikvarını sor. Mənə nə sual? Mən oxuyan da öyrənmiş. Mənə nə sual verə bilər? Qızlar, sən dağa, mənə nə sual verə bilər? Məsəl üçün, nə verə bilər? Ona cıraqçı bilər, hə, yaxşı. Nə sual verə bilər, məsəl üçün? Nə sual verəcəyim? Mən nə bilim, mən sizdən soruşuram. Mən nereden bileyim? Tolikin sualı bitmir. Davada. Ne dava kız? Oxuyan elədi ki, show business-a. Mən giriyordum mədəni danışma belə. Kitap söhbətlərini belə ləhcə ilə danışmayayım. Siz orada tamam başka bir arzu göreceğiz. Babela. Bak. Ağız açmaq yoxdur. Hə, belə gülmək yoxdur. Baxarsınız, ətağa tamam başka bir kız olacağım. Mən bilirəm, özümü tanıyıram. Ciddi, ağır, tamam başka. Diyeceğiz, az bu arzudur, külfün kız başını boyunu yere soxun. Hə, siz arzunu hele göreceksiniz. Və belə. Məsəl üçün də verir də sual. Necə TikTok'a gəlmişsən? Heç nə, ailəmlə birlikdə. Mora moda. Söhbət onda ki, arzu gülmədən necə tiyanacaqsan. Hiç kimi güləcəyəm. Yox, az gülmərəm ciddi. İndi beynimdə fikirlərim olacaqdı, canlı yayına yazan qızlar. Az, yığ blə quza zat deyərsiniz, ha, orada işləməyin, mə biyabır eləməyin. Çünki mənə baxan elə mənə tayımda qızlardır. Ətağa, mənə çox istəyirlər, mənə kafadadılar. Hə, gəlib orada yığıb deyərsən ki, o qədər arzunun qızı amin dedi, doğdum məndə. Elə şeylər zatlardım. Hə, bir də gəlib, vilka arzu. Ciddi də, biraz ciddi. Ağır. Bizdə bəzilər kimi xanım xatun. Az yox, xanım xatun ola bilməyəcəyəm. Az sərbəst danışacağım. Baxarsınız. Az deyirəm, ətağa danışa bilməyəcəyəm. Ciddi bir şey qurmuş nədir az. Az kişisən, şeylər ekran canlı yayın elədi ki, hə, öz yayının. Mən burada, sizə bir dənə söz deyim. Burada sərbəst sinə, dünya görə, bu niyə belə oldu? Burada sərbəst sinə danışıram, düzdür. Amma şeydə, adı nədir? Televizorda tamam bir şey, başka bir şeydir. Orada görə ciddi olasın. Səni bir-birlə nənələr, xalalar, babalar baxacaq da. Keçəlsən, hə, keçələm daz, kocam kimi. Daz. Az elə şeylər yox. Az elə şey deyə bilərsən. Ki, danışmıyorum. Mən də biyabr eləməm. Yoxsa biyabr olmuşum. Heç nə yapacaq. Televizora çıxacaqsan. Olsa elə televizordayım da xanım. Bu nədir ki, bu da televizorda da. Bu nədir ki? Bu ki televizordur. Vallahi bu da televizordur da qızlar, düz demirəm. Allah haqqı TikTok'a televizordan daha çox baxırlar. Qızlar, izmə bir də bizim maskalarımızdan eləyin, baxırsınız. Baxmaq istəyirsiniz? Deyən getirin, bacımızın öz maskalarıdır. Yəni bacımızın deyəndəki rəfiqəsinin maskalarıdır. Mən satışını eləyirəm. Bu maskanı çəkirsən, üzündə belə şişir. Demək, bu nə üçündür? Adı nədir? Dəraltı ləkələr üçün, adı nədir? Dəraltı ləkələr üçün, xırda qırışlar üçün çox qəşəngdir. Üzümü yum, bu maskanı eləyəm, baxın. Bu rəngi də var. Bir dənə iyləri var. Bunu adam yemək istəyir. Gör nə gözəldir.
Çox qəşəngdir də, kollagendir. Çox qəşəng seçə bilərsiniz. İki növü var. Biri drakon, biri də rəd. İləri bilsən nədir? Dəhşət. Hə, çatdırma eləyirik. İndi mən eləyim, baxın. Üzü nəmləndirir. Dərinizin üstündə əgər belə məsəl üçün köynə qabıqlanma zatma verirsə, onlar soyulur. Dəraltı olan ləkələr, akne, onlara çox qəşəngdir. Qoy eləyim baxın. Qoy bir dənə üzümü yum gəlim. Kipriyimi çıxartmaq istəmirəm. Ya çıxardım? Hə? Çıxardım? Bir diyan eləyim də bir bar. Qiymət. Üzümü yum gəlim də, yum. Az fındıq gözdə də. Ne olub? Doğulma şeylerim, gayrı işte doğulma. Gözlüğün gel. Dünyanın axırı. İbət! Sonra yapmışlar. Gözlüğün ekran. Kurudum da sifətimi, nə olub? İbət! Üzümə elə vurmamışam. İbət! Kimdir bu? Aton. Oturup burada sana bakır, Aton. Ha. Sənin mən doğan bana. Hansını eləyim? Qırmızı, yaşıl. Mən qırmızını çox sevirəm. Qırmızı, yaşıl. Kırmızı yaşıl. Yine değil kıymet. Evet. Kırmızı. Biz bir aşk kadınıyız. Kırmızı. Yes baby. Aslında bunu şeyle ne dersen? Şeyle. İstişkenle ama bende yoktu. Bu evde yoktu. Bakın belədir. Bakın. Hələ bir ki fıtırıq kimidir də. Fıtırıq kimi. Belə çəkilsiz təmiz üzə. Bu üzünüzde şişir. Başa düşdünüz? Bak gel kimidir. Görün yayılır. Çok güzeldir de. İlk dəfədən effekt görürsünüz. Ağardır, üzü ağardır. İlk dəfə eləyirsən, üzün bir dəfəyə ağarır. Dəraltı ləkələr üçündür bu. Problemli üzlər üçün, dəraltı ləkələr üçün. Çox qəşəngdir. İlk dəfədən mən pis şey satmıram. Nömrə şeydə storyimdə nömrə var. Instagramda şoferin nömrəsi. Yox deyəsən silinib yoxdur. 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 Qoyaram, çıxanda qoyaram storyya. Baxın belədir rezin kimi var.
İndi gözləyin, baxın gör nə olacaq. Sənə söhbət eləyim biraz, baxın. Onun adı aşkdır. Bu 35 manatdır. Amma böyüdür də, yekədir. Çatdırılma ilə birlikdə. Geri yarısını yaşlı eləyərdi. Deniz, sənə də eləyim. Deniz, eləyim sənə. Çox qəşəngdir. Allah haqqı, yaşıl sənə eləyim. Basti vişurnəsiz, pikil, prişklazdan hamısının qabağını alır. Allah haqqı çox qəşəngdir aşkım. Gəl eləyim sənə baby. Das ist so gut. Gəl sənə yaşılını eləyim. Ich schwöre, es ist richtig schön. Das ist Gelmaske. Und das andere? Das ist auch Gelmaske. Das schwillt dann so an. Das nimmt... Du hast Make-up drauf. Ich habe gewaschen. İndi yudum hamamda make-up'ı. Bunu tez çəkməlisiniz ki, şişməsin. Sразу tez ye. Gəl eləyim aşkım. Gəl, 2 dəqiqə sənə də eləyim. Nasıl waschen? Hə, neyi vaşın? Gesicht. Hə, üzvü yu gəl. Başqa ölkəyə yox, çatdırılma yox. İndi gözləyin, baxın. Hə, gəl Denizə də yaşılını eləyəcəm. Dəri səpkiləri, dəraltı ləkələri, ölmüş dəriləri, hamısını. Denizə də indi yaşıl eləyəcəm. Çox qəşəng. Bu üz ağardır. Bu. Denizə yaşını eləyəcəm. Nömrə necə idi bilmirəm ki. Mənim şoförümün nömrəsini kim bilir qızlar? Zaurun. Şoförümdən ala bilərsiniz də Zaurdan. Rəfiqəmin markasıdır. O buraxıb mən satıram. İndi gözün üzüm olacaq. Bir dənə iyi var. Adam götürüb gel kimi qaşıqlayıb yemək istəyir. Bu hə üz ağardır. Bu da ikisi də. Üz ağardır. Dəraltı ləkələri aparır. Ölmüş dəriləri bərpa edir. Üzündə ləkələr var, dəraltı qırmızı. Onları ilk dəfədən effekt görürsüz. Gəl otur. Kocişime de yapayım. Kocişim yeşil, ben kırmızı. Köyde olsaydı. Bak kızlar. Gene geçen adam böyle iğne var falan aşkım bak. Geçen de çok geçen iğneleri var. Wehe, mein Gesicht verbrennt oder so, ne? Bist du dumm? Vertraust du deine Frau nicht? Ich habe meiner Neighbor vertraut. 2 dəfədən. Pırışıqlarımız adına hamısının qabağını alır. Sənin arvadın hindiyəcə nə pis şey məsləhət görüb, bir də onu deyil sənə. Ümumiyyətcə elə qızlarıma da, sənə hindiyəcə pis məsləhət görmüşəm. Ölüm ayağınızın altını, bax, şişir qızlar, bax. Belə edir, şampun kimi olur. Yox, rayonlara göndərik. Ekran tıklayın. Denizdə üzdə prişik olur, bax, onun qabağınız adını alır. Həftədə bir dəfə eləyə bilərsiniz. İkisi də eynidir. Yaşıl da, qırmızı da eynidir. Tam fərqidir, yəni iyidir. Bir də ki, prosta yaşıl doğulmuş, dəraltı o şişmiş prişiklar var ha. Dəraltı onların qabağını da alır. O uca pışıldadı Deniz'i. Niyə sən ki daha çox pışıldadı da? Deyəm, buralar, sən alnın tərəfində də prişik var. Oralarda eləyim, buraları. Buralar onda var deyəm. İstə yatmada gözdən. Deyən gəlin, mesaj verəcəm cavab qızlar. Bir dənə Deniz'in prişiklarını deyiləm. Burada da var. Bir dənə mənə bax. Nə yandırma, nə bir şey, heç nə. Şişmişəm, bax. Bir dənə yaxından baxın. Dein Haar klebt auf mein... Bax, Deniz'inki uca şişir, bax. Mənimkinə bax. Bax. Çox qəşəngdir, Quran haqqı. Bununki də bax, uca şişir. Çok güzel değil miyiz? Werden wir nicht posten, voll Video. O hara saqqalına da çekim. Nimm auch weg. Wie lange soll das aufbleiben? 15 dəqiqə şişdi, uca qutardı, yu. Dəraltı ləkələri aparır, pırışıqların qabağını alır, bir də üz ağardır. O qara kariçin belə zalarım ləkələri olur, ləkə, qara kariçin, bax onları belə aparır. İlk dəfədən effekt görürsünüz, ağardır üzü. Hamilə olar, təbii ki olur, xanım, niyə olmur ki? Hardan almaq olar? Mənim şoförümdən. Story'yə çıxanda qoyarım, baxarsın. Əslində story'də var idi, sinilib nömrəsi. Kofiləri kimdən alırsın o?
Bax şişməyinə. Mən belə skrili videoların altına atarsınız. Çatdırılma daxil 35 manatdır. Çox qəşəngdir Quran haqqı. Özü qəşəngi var. 15 dəqiqə saxlayırsan. Qəşəngdir. Multik oxşayıram hə? Denizinki necə şişdi. Bir də siz. Qaşqaldıq oxşayırsan hədə. Özü başım dazdı var bir şey. Neçə yaşından? Bunu 14 yaşına yuxarı çəkə bilər. 13 də çəkə bilər, heç problemi yoxdur. Pubertetli qızlar. Şişməyini görürsünüz ya görmürsünüz? Görürsünüz qızlar şişməyini. Deyəm mən bir dənə Səliyə Zaurun nömrəsini atım. Adaya Zaurun nömrəsi var deyə atdı, Səli sabitlədi. 099 3 35 39 33. Zaura yazın. Skrin elə mənə at. Dinən ki, Zaura. Drakon maskaları. Drakonun yaşlı da var, qırmızısı da. Hansını istəyirsə onu. İyi olaraq. İkisinin də iyi qəşəngdir. Amma məncə deyəm, ikisinin də iyi superdir. Ayda çox qəşəng iyilər var. Mağazada həyatı boyu satıla bilməz. Qurana and olsun, ömür boyu mümkün deyil. Bu mənim rəfiqəmin markasıdır. Kofilərimin var, onların markasıdır. Rəfiqəmin markasıdır. Necə mağazindən ala bilərsə, xanım? Osmanca ara basıb bağlayırsan. O necə ola bilər? Mağazində bunlar satıla bilməz həyatı boyu. Mağazidən annəcəm 15 manat. De, atdı onun canı. Kofilərimin markasıdır da, silimlərdir. Rəfiqəmin markasıdır. Mağazindən almışam. Basıb bağlayanda heç olmasa kimisə adını dən ki bilək. Şişdi, hə. Soli, bax mənə, Soli. Ancaq üzdür. Bunu gülvə də vura bilərsən. Gülvə. İstəyirsən gülvə vur. Gülvə də ağartsın. Deyin, nömrə buradadır da. Şoförmə yazın Zaura. Dinən arzu maskaları. Mən indiyəcə sizə pis şey məsləhət görmüşəm. And verirəm sizə Allaha. Düz deyin. Gör neçə vaxt deyə məndədir. Heç paylaşmıram. Sizə and verirəm Allah. Pis şey məsləhət görmüşəm. Kişi qızı kimi deyin amma. Kofilər endirmə qoymuşam indi. Ürəklər 95, sadələrsə 80 manat. Kofilər də zəmanət verir, amma 5 gün ərzində. Amma insulin direncin hormonalinin yoxdursa zəmanət verilir. Belə yox. Belə əgər insulin direnci hormonalinin yoxdursa problemin, bəli, zəmanət verilir. 5 gün ərzində nəticə görmədim, məhsulu geri götürüb qalan ödənişiniz verilir. Nə Zaura yaza bilərsin. Bunlar 35 manatdır. Şəhər içi daxil çatdırılma ilə. Bakı içi, yes. Yazıq Zaurun indi mazgiçisine parça cəmaat yatıb indi. Bu, üzlərində olan ləkələrə görə, dəraltı olan ləkələrə görə çil olur. Çil, anadan gəlmə çil yox ha. Zalarımdan düşən çillər var. O, bir də ağartıcıdır. Bu dəri ağardır. Köynə ölmüş dərləriniz varsa onları atır. Soyulmaz at elə şeylər yox ha. Üzdə olan şeylərdə. Bu, sırazı effekt verən şeydir. Norveç'e göndermemeye aşkım Xətiç. Kaç istəyirsən mən getirim özümü Almanya'ya, oradan göndərim sənə. Çox qəşəngdir bunlar. Deyə şişdi ucu все. Gedib indi yuyacağım. Qəşəng də. Bir dənə iyi var, iyi superdir. Türkiyə göndərməyə. Yu baxaq. Yumuje, oldu benim 15 dəqiqə. Rossmanda var. Yox, rəfiqəmin markasıdır. Kofilərim var, satıram. Onun yiyəsidir. Maskalarını bıraxıb. Uca yuyum. Az yusam qaşım da yuyulacaq. Onda neyinəcəyəm mən? Ha?
Onda qaş çəkməli olacaq. Siliyor yumalıyam. Aa, kibriğim de çıkacak. Bir de girdiniz artık. O burnuma gitti. Deniz, gel bir tane görsünler gidiyor. Gidiyor sonra ben yiyorum. Yaxşı asır böyle. Yaxşı. Deniz duruyor. Duruyor sonra ben yiyorum. Halim yoxdur. Hadi. Aa, ben multi kalkışıram. Maska zordu. Demene bak. Babelədir. Gidiyorum. Gedim ben de yiyorum. Pomidor xiyar ha. Özümü gülmeyin. Hardan ala bilərik? Zaurun nömrəsi, son filmin nömrəsini sabitdən Səli. Ay. Dur, ya oldu 15 dəqiqə. Aşkım dur sen yü. Çekil. Yuda. Az yaxşı. Yaxşı ki yerəm yemağa. Doş boş o. Şalvarım da tökülüb yalnız qədər kimi elimdən. O hani dalmalı yüzünde tez yuduzdurdunuz. Ben şimdi kaşlarımı nece yiyorum? Onun gerek pramına girip çümeser. Ay sizin canınız yanmasın. Az ağardım ben. Beni zararım gitti.
Mia. Mia. Kızlar. Gel buna bakalım. Gelin. Düz düyün ama kişi qızı kimi düyün. Hələ üzümü qurutmamışam. Ağardım. Kişi qızı kimi düyün. Gör necə ağardım. Qaşımda qalmışdı. Hə, ağardım. Üzümü yuyub eləmişdim də. Buna bax. O dəqiqə effekt göstərir ağartmağı. Rəngim açıldı. Allah alnımda bax. Prosta nə yalanlayım, bunu gerək. Çəkəsən, çiməsən. Başa düşdünüz? Çiməsən, yoxsa belə çətindir yumaq. Başa düşdüm, mən qaşımı zadımı yuya bilmədim. Qaşıma görə. Effekti al. Pürüstürücünü. Qaşım pis gündədir, ona görə. Gələ. Qaşıma bax, ay qız. Qaşıma görə yaxşı rahat yüyənmədim kipriyə görə. Pürüstürücünü aldım. Onsuz pürüstürücü, onsuz qabaq da pürüstürücü ilə girmişdim də. Üzüm qara idi, öncə ağardı. Deyirəm sizə, Allah ilk dəfədən effekt göstərir. Gör necə ağardı, mən belə ağam. Sırazı effekti görürsünüz. Mən aslında bilənə bilir də, mən heç vaxt pis bir şey məsləhət görmürəm. Drakonlar. Bizdə düzdür, çoxdur maska seçimi. Amma mən bu 2 dənə drakonu çox sevirəm. Obrusları çox sevmirəm. Drakonlar superdir. Sırğa mənə batıb bilirəm. Qiymət 35 manatdır, şəhər içi çatdırılma daxil. Üz maskaları. Deniz yuyur. Necə sifariş edək? Bilməm, Səli buradadırsa şoförümün nömrəsini qeyd eləsin, şəklini çəkin atın. Biri yaşıldır, biri qırmızı. Drakon maskaları deyim, biləcək. Dinən Arzu dedi ki, və sizdən alaq. Şoförümdür. Şəklini atın ona, vəsə. Qırmızısı ya da yaşlı var, 2 nəvi var. Səli buradasan? Bilmirəm ki, buradadır. Səli ya burada dör. Səlidə var şoförün nömrəsi. Deyə burada biri sabitdədir. Hə, deyə bu da can. Ərəb yazsa. Sağlı. Bu necə sabitləyim? Sabitləyəmirəm axı. Bunu sabitləmək istəyirəm. Getdi. Bir də yaz. Ərəb yazısı. Deyə Səli elədi. Hə, vəsə. Deyə şoförün nömrəsi budur. 35 manatdır. Şəhər çatdırılma daxil. Yaxşı, endirim eləyim izləyicilərimə. Eləyim endirim izləyicilərimə. Eləyim endirim. Endirim eləyim endirim. Yaxşı, 32 manat. O, indi 35 deyəcəksə. Deyin ki, Arzuca TikTok'dan dedi ki, 32 manat. Gönücə ağardım ay qız. İki dənə alanlara 30'dan. 2 nəfər 2 dənə alsa, 2 dənə alsa 30'dan. Tək alsa 32'dən. Çatdırılma daxildir qızlar şəhər içi. Çatdırılmavız deyilir qapıya qədər şəhər içi. Daha nə istəyirsiniz? Normalda taksiləri ekstra özünüz ödəyirsiniz. Bu amma içindədir. 30'dan əgər 2 dənə götürsünüz. Tək 32. Çatdırılma daxil. Kim eləyir çatdırılmanı? Çatdırılma həmişə pul alırlar ekstra üstündə. Kaybolmuş nasıl? Qızmayıb da yəqin. İndi Polis anlamadı. Ya, yandırmışam. Günə qəşəng ağardım. Qəşəngdir hə. Deyə Zəfərin burada kofe də istəsəniz qızlar, Zəfərdən Zaordan götürə bilərsiniz. Zaor. Poçdan göndərir yəni.
Kofidə, hə, kofilərdə endirim qoymuşam. Ürəkləri qoymuşam 95-ə, çatdırılma daxil, şəhər içi. Sadələri qoymuşam 80-a, şəhər içi çatdırılma daxil. Kimlərə olmaz? Süt verən, hamilə, onkoloji, şəkər, onlara olmaz. Zoblara olar, amma zob əgər zəhərli düyünlü deyirsə, zəmanət kimlərə verilir? Hamıya verir. Bir, insulin dirəncindən, bir də hormonal pozuntu olan xanımlara zəmanət verilmir. Zəmanət də necə verilir? 5 gün ərzində əgər nəticə görmədin, məhsulumu geri götürüb qalan ödənişinizi verirəm. İçmək qaydası da elədir ki, səhər sübdən ac qarnına içilir, sonra 1 saat gözlənilir, 1 saat nə yem olar, nə içmək. Spirtno içki, müalicəli dərmanlar bir arada olmaz. Menstruasiya zamanında içməyə məsləhət görmürəm. Onu da dedim ki, sonra oğlanın beynini xarab eləyərsiniz. Mənlə əlaqə şəkil bilməzsiniz qaydalarını. Endirim sadəcə indi canlıda yanından gedənlərədir. Bir də Instagramda qoymuşdum izləyicilərim üçün. 3 günlük qoymuşdum, amma uzatmışam, 3-4 gün uzatmışam. Tabletka yoxdur, yox. Bir də insulin dirəncli xanımlara çaylarımız var. Onlar 25 manatdır. O insulin dirənci xanımlar üçündür. Kimin insulin dirənci var, onlara arıqladıcı kofiləri çox effekt vermir. Onlara həm o çaydan, həm kofidən bir arada məsləhət görürəm. Yəni izləyici müştərilərimə elə satıram. Həm o çaydan verirəm o 25 manatlıqlarda. İnsulin dirəncini gücləşdirsin deyə. Bir də qan dövranı zəif işləyən xanımlara tut çayı var. Onlar da 25 manatdır. Çatdırılma daxil şəhər içi. Onlar da qəşəngdir. Almaniyaya kargo yoxdur, xaricə yoxdur, yox. İnsulin dirəncli xanımlar, hormonal pozuntu olan xanımlar arıqlamaq çətindir. Məsəl üçün, normal qız arıqlayırsa aya 12 kilo, 10 kilo, amma insulin dirəncli, hormonal pozuntu xanımlar 2 kilo ya 3 kilo ata bilir. Başa düşdünüz? Onlar əslində müalicə eləyib sonra içməlidirlər. Mən ona öncədən izləyicilərimə deyirəm. Qızlarıma deyirəm. Deyirəm ki, xanım, siz az effekti görə bilərsiniz. Çünki sizin insulin dirənciniz və hormonal pozuntunuz var. Yəni istəmərəm ki, sabah gəlib mən deyəsən ki, Arzu, mən sən dediyin kimi 7-8 kilonu atmadım və yaxud 10 kilonu atmadım ki, halalçılıq olsun. Ona görə mən onlara həm kofini, həm çay məsləhət görürəm, ya da ki, müalicə eləsin, sonra gəlsin. Sənin nömrəm də yaz da. Cəmaatı az loxla. Mən pox yiyərəm ata-batamla. Məni bilən bilir. Mən bu sayədə 3-4 ildir varam. İndiyənəcə mən qızlarıma nə məsləhət görmüşəm, heç bir şey, nə pis effekt görməyiblər. Görmüsünüz qızlar? Kökəldici kofi mən satmıram, yox. Satmıram. Yəni yoxdur məndə, mən də marqayı qızdan almışdım. Məndə yoxdur. Təklif eləyiblər mənə, amma götürməmişəm, nə yalan deyim. Düşünməmişəm götürməyə. Bundan niyə əminəm? O düzdür, kökəldicən də effekt görmüşəm. Adamın Allahı var, o qızın haqqını yiyəmərəm, o aldığım qızdan. Qəşən effektini görmüşəm və haqqını yiyəmərəm. Razıyam. Amma mən satmıram. Yəni, deyə də bilərəm ki, yox, yəni pulu ilə alıb verib almışam. Allah haqqı nə reklamdır, nə bir şey. Pulu ilə almışam, ona görə deyirəm ki, mən razıyam. Mən pisləyə bilmərəm o şeyi. Kofi 18 yaşından yuxarı. Yes, baby. Ziyanı yoxdur, xeyr. Amma geri mədənizdə problem olmasın, yara olmasın, səpki olmasın, onkoloji xəstə olmayasınız, şəkər olmayasınız. Mən mədəsində yara, səpki olanlara da vermirəm. Slimlər Azərbaycanda doludur. Mən niyə 1 il satmadım? Çünki mənim rəfiqəmin kofilərinin padilkasını çıxartdılar. Ona görə mən əlimi çəkdim. Mənim şofirlərim sonra eşitdim ki, götürüb şeyləri başlayırlar qarışdırmağa padilkalarla. Əlimi çəkdim ki, əmin olum. Sonra rəfiqəm saçını dayandırdı. Dayandırdı ki, heç kim bunu sata bilməsin deyə. Padilkaları qarışdırırlar. Yəni, bu təsdiqlənmiş bir şeydir ki, onların padilkaları var idi. Hələ də var. Ona görə dayandırmışdım, 1 il satmırdım. Instagramda qızlar səhifəmə girib 190 minlik səhifəmə. Orada aşağıda belə yumru biolar var. Orada bir 500-dən, 600-dən çox geri dönüşlər var və padilka ilə orijinalın fərqini görmə var, necə görürsünüz. Kimlərə olar, kimlərə olmaz. Orada hamısını deyirəm. Orada girib baxa bilərsiniz. Prosta mən çox xoşlamıram canlıda reklam eləməyi. Ona görə paylar danışmıram. Kipriyi maskadır, ola bilər. Bizim bana qəşəng ağardı. Bu buradadır. Bunlar 35 manatdır.
Şəhər içi çatdırılma daxil. Amma izləyicilərimə buradan gedənlərə, TikTokdan gedənlərə 32 manat. 2 dənə götürsə 30-30. 2 dənə götürsə 30 bu, 30 bu. Amma bir dənə götürsə 32 manat. Plus da çatdırılma da pulsuz. Şəhər içi. Yes baby. Yes, yes, yes. Görsən də yapar mıyım? Yapsam da kar mıyım? İkisi də yaxşıdır.